Salam dostlar, hər kəs xoş gördü. Bugün yepyeni PUBG Mobile videosu ilə qarşınızdayım. Təbii ki, ən sevdiyim xəritələrdən biri Miran var. M416 və 6X Spray. Bu arada dostlar, kanala abunə deyilsinizsə, kanala abunə olmağı və like etməyi unutmayın. Çünki sizin dəstəyinizə çox böyük ehtiyacımız var. Keçək videomuzla. Arxada da yoxdur heç. Hayda da vay. Zat necə yəni? Bunda 4 nəfər deyə. Ya mən səhv squad qoymuşam, squad qoymuşam bunlar. Ha, idi da. Gəl. Birini vurdum, birini vurdum, birini vurdum. Zibilləçim istə. Birini vurdum. Ölmə, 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 ölmə. Yuxarı aşağıdadılar, yuxarıda da var. Yanımda deyən var, tam yanımda deyən var. Ona sağa sola araşdıra bilərlər ha. Vurdum bir. Qəşəng. Sağdan rush, sağdan rush. Soldan, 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 soldan. Deyə sumaqla onu qurtar. Rəş edir, rəş edir mənim yanımdakı. Canım yoxdur, mən öldüm. Bələ, can yoxdur, mənim yanımdakı şəhər adlı. Vur, vur, vur. Pardon vurdular, sən yanda. Sən yanda vurdular. Mənim yanımdakı iki nəfərdilər. Düz qabağla gələcək, həbi deyil. Ula, mən nə püf. Sən nə də vurdular ola, sən nə də vurdun. Can yox, deyə bombanı atdı, canım sıfır idi necə. Əsəbləşirəm, zibillə. Məndə M24 var da, götür. Nəfət oldu çox. Bir nə? Hazıram. Mənim sniperimi niyə götürmədin? Niyə götürdün? Yazığım gəldi adama. Yaxşı qutardım ya. Qapıda kim vurdu ha? Bir dombaldı. Loxdur ya kanka. Dəsə bir arxadan headshot və boom. Qardaşsan, ayağımın ayaq səsi gəldi. Həllə durma, gördüm. Ay, yazığım gəldi, adam deyəsə mobil oynuyordu. Yan görə. Allah, hara düşürsən?
Yes! Sizin beyninizi dağıtarım. Sizin beyninizi dağıtarım. Şey, dedim bir şey, deniz atardı.